Salamlar. Mən Anar Hasanov. Sizləri dərsimizdə xoş gördük. Bu gün belə bir loqarifməyə aid maraqlı suala baxacağıq. Çətinliyi artırılmış orta dərəcəli məsələnə sualdır bu. Deməli bizə lazımdır, fikir verin, gətirib burada 1+x-i hesablamalıyam, 1+y-i hesablamalıyam, 1+z-i hesablamalıyam və ümumi o kəsrinin cavabını tapmalıyam. Burda e, məntiq nədir? Baxın 1 + loqarifma a əsasından bs-ni mən hesablayanda, baxın bu nə edirəm? Bu 1-in yerinə a əsasından a yazıram. Loqarifma a əsasından a və üstünə gedirəm loqarifma a əsasından bs. Məlum məsələdir ki, əsasları eyni olan iki loqarifmanı toplayanda içərilər nə olur? Vurulur. Yəni bu olur abs. Bax, onda biz nə hesabladıq? Biz 1+x-i tapdıq ki, loqaritma a əsasından abc-dir. Axı mənə burada 1 bölünsün lazımdı. Yəni bunun tərsi olanda onda loqaritmada tərs xassiyəyə görə nə olurdu? Burada əsasla bu hissə yerini dəyişirdi. Yəni olurdu abc/a. Hansı qayda idi? Loqaritmada tutaq ki, x əsasından y 1 bölünsün loqaritma y əsasından x-dir. Bu qaydaya görə Deməli mən onda mən digərlərinin də bu əsasından, bax bu məntiqlə yazsam, onda olacaq 1 + y olacaq. Bax burada e-dərinə görə olacaq loqaritma abc-də b, b. digəri də 1 / 1 + z eyni analogiya ilə olacaq loqaritma abc-də c. Deməli mən bu üçünü toplasaq, onda bu axtardığı cəm bərabər olacaq nəyə? İndi bu üçünü toplamalıyıq, sağların toplamalıyıq. Olacaq loqaritma abc-də a üstə gəlinsin loqaritma abcdə b üstə gəlinsin loqaritma abcdə c, c. əsasları yenə eyni olduğuna görə biz buradan həmin qaydanı tətbiq edirik. İçəridən olmalıdı, vurulmalıdı. Loqaritmada da əsasla əsasın içəridə yazdığımız eyni olanda cavab nə olurdu? 1. Çünki loqaritmin qayda nə idi? Loqaritma xdə x nəyi verildi? 1-i verildi. Deməli bu, bu bunun cavabı nə imiş? 1 imiş. Bugünkü video izahımız da bu qədər olsun. Gələn dəfə maraqlı bir sual ilə görüşərik. Hər birinizə uğurlar.